Sapak Şeyhani Kalima tərəfindən film toplusu və serial Mən tərəfindən təmin edilmişdi. Rollarda Rəşid Safi, Məhəmməd Əl-Məcali Hüseyn rolunda, Xalid Əl-Qüveyyi Həsən rolunda, Şirin Cəngavər, Taysev İdris, Fətih Əl-Madari, Hamdi Talha, Bakro Adi bin Hatim və başqaları. Yaşlılar 9 iradə Allah hər ikisindən razı olsun və başqaları. Məhəmməd Sami Al-Anzi Məsuldur, Məhəmməd Dözülməzlik, Kompozisiya Məhəmməd Al-Yasavi, Doktor Məhəmməd Əl-Hasain və başqaları. Riyad Vardiyani, Fadi Sobehi, Mahmud Nəsir Suayl Cabay, Rafi Vehibi Mahmud Xəlil, Mühəndis onun Quran Yusif Əl-Məqib, Zaqadamaq Sadir Allah Qasim, Məhəmməd Əl-Rasi Nasir Vardiyani, Məhəmməd Mustafa Qazaz Azab, Tafiq İskandar Faiz Abu Das, Tövfiq İskəndər Faiz Əbu Dan, Məhəmməd Fadi Əl-Həmavi Müştəri Əbu Sab, Malik Məhəmməd Muntir Abu Ras, Məhəmməd Fadi Al-Hamavi Ali Əbu Abu, Nadin Kadov, Məhəmməd Quhabani Al-Nacam, Nəcm Cəmil Bırhami, Ammar Bozisev, Mustafa Əbu Henrod Əşrəf Təlfa, Ulduz Nadia Odeh Ənvər Xəlil, Ulduz Pire, Amral Qazi, Ulduz Abdelbasit Bav Kralifa, Abdullah Bahman, Abdullah Al-Amrani Elcam İsham Behlul, Zeynəb Əl-Smakavi, Yasir Abdul Al-Salatif, Ulduz Qasim Almo Böyük Sənətkar Abdelrəhman Əbu Əl-Qasim, Tac Hayder Lina Havarna, Əhməd Mənsil və başqaları. İmam Əli bin Əbi Talibin Allah ondan razı olsun səsindən ibarət film rəssam Kərim Misir. Bundan sonra bədii istehsal üçün Məhmədli Mamu Al-Arabi, Damar Al-Hasiyan, İslam və tarix məsləhətçi Zati Əlləri Şeyx Həsən Əl-Hüseyni, Maliyyə Direktoru Aha və Qanlı Dürüstlük İslam Qazmaqata maliyyə baxımından orijinal dəvəsi Abdülaziz Sami Al-Anazi, Səs Hücumu Al-Fos müalicəsi Məhəmməd Əl-Qaziyəli kimi elm-etmari məşqi Abdullah dedi. Bölüşdürmə və proqramlaşdırma Asim Əl-Bəni, müəllif Şərraf Əl-Badid Əl-Damir Əbdül Rəhman Əl-Avadi, musiqi bəstələmək musiqisin Xəlil Kamran bəstələyib Sami O. Karfan tərəfindən musiqi paylanması və başqaları.
Direktora kömək edin müğənni Abdullah Abu Al-Kahav, montaran və trafik BK döyüşü. Çıxış Əbdülbari Əbu Əl-Xeyir. Bilmirəm bu serialda dostlarınızla danışmağa razısınızmı? İmam Həsən və Hüseynin Allah onlardan razı olsun sözlərində gövdən məlumat və Şeyx Doktor Yusuf Kəzavi Çatini Ulama Müsəlman Birliyin prezidenti Şiyə nüfuzu Əlamət Seyid Məhəmməd Hüseyin Fədallah Şeyx Doktor Nəsir Fərid Fasil Misirin keçmiş müftisi Şeyx Əhməd Ali İordaniyan Baş Məhkəməsi Şeyx Fahab Əl-Züheyli Şiyə nüfusu Əlamət Seyid Məhəmməd Hüseyin Fədallah Şeyx Doktor Nəsir Fərid Fasil Misirin keçmiş müftisi Şeyx Əhməd Ali Məhkəmə Hakimi İordaniya Şeyx Fahab Əl-Züheyli Daniset Said Danisa Profesor Təməl Şeyx Salman bin Fəthi Qodi Sarfasət İslam Today Fondu Şeyx Qays bin Muhammed Al-Mubarak Böyük Səudiyyə Alimləri Şurasının üzvü Şeyx Abdullah bin Şeyx Məhfuz Müsəlman Alimlər Birliyin sədr müavini Aliya Yançaça Muslim Ciddi Munavvara Dakar Hani bin Abdullah Al-Cübey ümumiyyətlə Hakim Dadaq Şeyx Muki Zuhayr Al-Sıvisi İslam İdarəsinin sahibi Sıhadı Araşbi Dəqiqəli bir usta Pakislavi Kitin zaman və İslam işlərini baş çəkdi. Namyana Sivya Fətva Administrasiyası və Suriyalılar Nazirliyi Suriyalılar ziyarət etdi. Perci tarixi yadlamaq, Şensan sivil tarixini vasitəsi bu da şəkil çəkdirdi. Əli Salabi Liviya, Doktor Məhəmməd Bərzanci İraq, Doktor Məhəmməd Arfal Suriyadı, Khaled Al-Kati Səudiyyə Ərəbistan, Şeyx Həsən Əl-Hüseyni Sivil Bəhriyen, onun ərəbcə ailə başçısı olan 50 yaxın şəxsiyyəti qeyd etmək olar. Bu seviyalar Kürdə razılaşır. Məhəmməd Hüseyin Fədallah Şeyx Doktor Nəsir Fərid Vasil Misirin keçmiş müftisi Şeyx Əhməd Halil İordaniyan Baş Məhkəməsi Şeyx Vəhhab Əl-Zuhali Danisi bitdi. Sayrat Danisi Stadionu Dəmə Şeyx Salman bin Fəth Odi Sürpriz İslam Today Fondu Şeyx Qays bin Muhammed Al-Mubarak Böyük Səudiyyə Alimlər Şurasının üzvü Şeyx Abdullah bin Şeyx Məhfuz Müsəlman Alimlər Birliyin sədr müavini Müaviyə Əl-Həssain Müaviyə Əl-Hüseyin Mədinə Hicri 35-ci il Mən niyə səni tək görürəm, Həsən? Sinəm nə zaman daşıdığı ilə sığılsa gəlirəm bura, şəhəri seyir etmək və eyni zamanda ruhumu narahat edənlərdən uzaqlaşmaq. Bəs sənin ruhunu nə narahat edir, qardaş? Müsəlmanlar vuran tufan çıxış yolu tapmadıq.
Bilirsinizmi, Əbu Zər Əl-Ğifari Allah ona rəhmət etsin, nə deyirdi? Mənə deyin, deyirdi ki, yoxsulluq mənim üçün var dövlətdən, xəstəlik isə sağlamlıqdan daha əzizdir. Allah Əbu Zərə rəhmət eləsin, Allah Əbu Zərə rəhmət eləsin. Mən isə deyirəm, Allahın gözəl seçiminə arxalanan kim Allahın onun üçün seçdiyi vəziyyətdə olmağı arzulayacaq, bu məmnunluğu qoruyub saxlamaqdır. Çox vaxt arzulayırdım ki, Allahın sənə bəxş etdiyi şeylərdən səlis dilin ey atamın oğlu. Hüseynin güclü qəlbini haradan tapa bilərəm? Və kimin ürəyi var sənin Həsən kimi və kimin ürəyi sizinki kimidir? Əssalamu əleykum, əssalamu əleykum və əleykum salam və rəhmətul bərəkətul. Sənə dediklərimi unutma. Əmir İbn Ələsəmə və Küfə əhlinə sənə izah etdiyim şey xəbər ver və onlarla birlikdə qayıt. Sənə gəlincə Ruqosa İbn Züheyriyə və Bəsrə əhlinə də xəbər verirsən və o diqqətlə cavab verəcəkdir. Sənə gəldikdə isə uzaqdan Məhəmməd İbn Əbi Bəkir və Misir xalqına yaxınlaş və onlar səndən şübhələndir, sonra səndən şübhələndiklərindən əmin olduqdan sonra onlardan qaç. Qalanını isə həll edəcəklər və bil ki, Muhammedin ümmətinin sallallahu əleyhi və səlləm salam olsun ona, sənin əlindədir. Pisliyi biz dəyişməsəydik, kim dəyişəcək? Buyurun, hərəkət edin. Zamandır İbn Səba. Mən bu anı çox gözlədim cənab və sən görəcəksən ki, mən bu böyük missiyanın ən yaxşısıyam. Bəli İbn Səba, bəli, bilirik ki, sən bu missiyaya layiqsən və biz bilirik ki, bunu həyata keçirmək üçün sizdən daha bacarıqlı bir insan tapa bilməyəcəyik. Muhammed Yəsibə gəldikdə Bəni Qureyzdən olan qardaşlarımız və bu sunu qaynuqa onun işini asanlaşdırdılar və Yəməndən bizə xəbər vermədilər ta ki bu qədər getdi onu aşağı salmağa cəhd etdikdən sonra öldürdülər və digər din düşdülər. İndi də görürsən bu dinin ulduzu hələ də yüksəlib. Əgər düşündüyümüz kimi hərəkət etmədik, əlimdən gələni edəcəm. Bunun üçün yaxşı planlar qurmuşdum. Müsəlmanlar arasında nifaq salmaq və ixtilaf toxumu səpmək üçün əlimdən gələni edəcəyəm. Mən bunun üçün yaxşı planlar qurmuşam. Ağlınızın və qabiliyyətlərimizin şahidi olacaqsınız. Qüvvələrinə nəzarət etsinlər. Biz hər yerdə sizinlə olacağıq. İstədiyiniz məqsədə çatmağı üçün sizə lazım olan hər şey təmin edəcəyik. Şöhrətinə yürüş. Sən şanlı xalqımızın minlərlə övladının ümidisən. Məni bura qədər izləyən nə idi? Təəccüblənirəm ki, belə məqamlarda onları öz gözünüzə çevirirsiniz.
qeyri-adi halda bu dəqiqə ehtiyat və ehtiyat tədbirlərini əldən verməmişsiniz. Bəli, onlar tək qalmamalılar. Onlar öz yoldaşları ilə fikrindən danışınıb bizim üçün gəldiyimizi məhv edə bilərdilər. Əmir-əl-Mömin Osman İbn Əffan onların dediklərini təkzib edə bildi. Argumentlər və onları geri çevirmək. Əmir-əl-Mömin ehtiyam etməkdə hünərləri vardı. Osman İbn Əffan və onlar onunla kimləri müqayisə edirlər. Unut varislik, müqəddəsliyini məcə Allah Rəsulunun yoldaşları ona şəfaət etmədi, məcə Allah Rəsulü ilə yaxınlıq ona şəfaət etmədimi? Sən doğrusan Əbu Ömər. Allaha and olsun ki, onların Əmir-əl-Mömin dediklərindən, onların haqqını tələb etmək və xəlifənin işçilərindən şikayət etmək dediklərindən qat-qat artır həyasızlıq, çoluqluq və təkəbbür var. Onlardan nə gözləydin ey İbn Zübeyir? Allaha and olsun. Əgər mühacir və ya ənsar olsalar özlərinin buna haqlar olduğunu düşünməzlər. Əgər mən Əmir-əl-Mömin olsaydım, onların cəsarətini necə təkrarlayacağımı bilərdim. Sakitləşdirin İbn Zübeyir. Əmir-əl-Möminin bəndələrindəki həlimliyi və Allahın qorxusu ilə onların bütün ideyalarını dəyişdirdi və bütün tələblərini yerinə yetirdilər. Buna görə də heç kim Osmanın öz rəyətinə zülm etdiyini deməz. Onlara istədiklərini təyin etdi, istədiklərini verdi, kimi seçdilərsə işdən çıxardı və təyin etdi, kimi istəsələr başqa nə istəyirdilər. Sabah ondan tələb edəcəklər ki, Məhəmmədin əmisini işdən çıxarsın. Bu sadəcə bəhanədir. İbn Cəfər, Hüseyin nə işin var? Görəm, danışıqlarda iştirak etmirsən. Tanımıram İbn Ömər, inşallah bunu da yanılıram, amma görürəm bu mövzunun sonu yaxşı olmayacaq. Məcbur etməsəydik, əgər belə etsəydi, o öz səhvlərindən üzr istəməzdi İbn Bəkir. Allahdan qorx, ey qafiki. Səncə Osman İbn Affan istədiyini səndən eşitdi və bir şey etməyə məcbur edilə bilər, istədiklərini rədd etmək istəmədi. Xeyr, vallah İbn Bəkir o səhv etdiyini biz isə haqlıyıq və biz onun oyunlarından xəbərdar olduğunuzu gördük, xahişlərimizə məcbur etdik söhbət. Allahın Peyğəmbərinin sallallahu əleyhi və səlləm xəlifəsi və onun yoldaşı və kürəkən İbn Odiyesdən gedib, nəzakətli ol. Müsəlman onu əməlindən başqa heç bir təmizləyə bilməz. Allah and olsun ki, o nə atan Əbu Bəkirə, nə də Ömərə yaxındır. İndi dedin ki, sən qafiki and olsun Allah, Kəbə Osman onlardan az deyil. Onlar üçün məqamı Allahın Peyğəmbər Muhammed sallallahu əleyhi və səlləm üçün olduğu kimi idi. Bu lütufkardır və digərləri kimi sizdə. Ona aldandın, Allah Peyğəmbərinin bütün səhabələri ona aldandı və siz Misir, Bəsrə və Küfə bədəvillər onu tutdunuz. Əgər mən haqlı deyiləmsə, gələcəkdə görəcəksən və Osman tərəfindən aldadılma görə ilk peşman olacaqsan. Mən peşmanım, əgər peşman olsam, cəmaatı aldatdığım üçün peşman olaram və Əmir-əl-Mömin sənin istədiyin hər şey yerinə yetirdiyi üçün. Bilirsiniz, Peyğəmbərin oğlu Səhabə İbn Odis haqlıdır, amma biraz tələsdi. Əgər o İbn Səba, siz də kəsin. Əlhəmdülillah. Allaha həmd olsun. Niyə mənə uzun baxsan?
Oğlum, sənə necə baxmayacam? Mən babanızın sallallahu əleyhi və səlləm uşaq olanda sizi minbərə oturduğunu və bizə dediyin gördüm. Mənim bu oğlum ustadır və bəlkə Allah iki tayfanı bağışlayar onun vasitəsilə müsəlmanlar. Və babam dua etdi ki, Allahın bəndələrinin onun adı ilə sevəsən və onlar tərəfindən sevməyə hələ də sevimlisən əmin. Allaha şükürlər olsun. Bağışlayın. Əssəlamu əleykum. Və əleykum salam və rəhmətullah və bərəkətullah. Xahiş edirəm, İbn, oradayız. İçəri girin. Artıq hamımız bilirik ki, gizli bir hiylə var. Hətta Əli Əmir Mömin Osman belə bu işdə göründüyündən daha çox olduğunu bilir. Amma Əli Möminlərin yalnız etdiyi süceti bozacaq. Mən Əbu Ömərin nə demək istədiyini, nəyin doğru olduğunu dərk etmək üçün onların dediyi kimi gətirmələrin səbəbi orada bitdi. Amma bəhanə olsaydı bunun düzəltmək min bir yolu tapacaqlar. Qardaşım Hüseynin qaldırdığı narahatçılığın doğru olduğunu görürəm. İşlər bununla bitməyəcək. Muhammedini İbn Bəkir, əvvəllər İbn Amr və Səid İbn Asimi aldadıqları kimidir. Onlar burada dayanmayacaqlarsa, bu axmaqlardan kimsə əmin Məhəmmədi aldatmaq cürət etsə, onları parçalayacam. İbn Zübeyir sakitləşdir. Məsələ təkcə əminiz Məhəmməd İbn Əbu Bəkir qovulmaqda deyil, sadəcə olaraq Hüseyin və Məhəmməd İbn Əli şübhəlidir. Əbu Cəfər, nə deyirsən? Deyirəm, Allaha dua edək ki, bizlər və onlar haqq yoldan azmasınlar. İndi biz doğru yolu görürük və Allah bizə öz Peyğəmbərin doğru ilə yanlış göstərən dinin şəriətini bəxş etdi. Əli İbn Əbu Talib onlarla görüşdü və bir qədər mübahisə etdikdən sonra dedi, siz Allahın kitabını qaldırırsınız və sizi qəzəbləndirənləri günahlandırırsınız. Sonra onlar təsdiq etdilər. Bilirəm ki, 5 bəndə razılaşdılar, sürgün çevrilir ki və mərhumlara verilir və qənimət saxlamaq və yalnız kəsi və sadiq və güclü istifadə etmək İbn Amirin Bəsrəyə göndərilməsinin və Əbu Musa Əl-Əşrin Küfə valisinin qalmasını yazıya qoydular. Amma deyin, güya onlara göndərilən məktubların hekayətini nədir? Əmi atamın onlara məktublar göndərdiyini, Məhəmmədin dinini korladığını və diqqətdən kənarda qaldığını və Mədinədə cihandan uzaq bölgələrdən daha yaxşı olduğunu dediklərini iddia edirlər. Küfə və Bəsrə əhalisi Təlhə və Zübeyrlə birlikdə bunu etdilər. Təkcə bu deyil, iddia edirlər ki, Ümmül Mömin Ayşə onlara da məktub göndərib. Və Əli İbn Əbi Talib onlara nə cavab verib? Atam and içdi ki, heç bir məktub göndərməmiş. Peyğəmbərin səhabələrinə necə yalan danışa bilərlər? Mən bu məktublardan bəzilərini gördüm. Əbu Hureyyə bir var ki, xalqı aldadır ki, onun arxasınca geçsin. Bəzilə Əli bu məktublardan xəbər olduğunu inkar edəndə belə inanmadılar və bəziləri tam əmindilər ki, Əli, Təlhə və Zübeyir məktubları onlara göndəriblər. Mən İbn Abbası tanımıram, amma hiss edirəm ki, gizli bir hiylə qururlar. Bilirdim ki, o tülkü kimi özünü ondan xilas edəcək, onu almağa heç bir yol yoxdur. O, aldanmayacaq qədər ağıllıdır İbn Səba. Müharibə vur, qaçır, xaras. O, bu döyüşdə qalib gəl. Lakin müharibə hələ bitmədi. Nə vaxta qədər artıq 5 ildir ki, vaxtı gəldi. Bütün etdiklərimizdən sonra məğlub olarıq, geri qayıdırıq. Sabah hamı Osmanın gördüyü işdən razı olacaq və Sehirbazın əleyhinə çevriləcək. Zahirən gözdən salan adamsan xalas. Dedim sənə, müharibə hələ bitmədi. Nə demək istəyirsən? Bitirmək.
Nə olacağından əmin deyiləm, hakim. Narahat olma Tuay, narahat olma. Heç nə baş verməyəcək. Əgər insanlar bilsələr ki, məktubları göndərən sənsən Əbu Cəbələ, onlar hardan bilsinlər Tuayb? Əgər Osman məktubları göndərdiyini etiraf etsə, oturun. Bizim istədiyimiz budur və əgər o bundan xəbər olmadığını desə, deyərdik ki, əgər bilmirsinizsə, bəla daha böyükdür və bu biz onu hökmdar müsəlmanlardan aradan qaldıracağımız yoldur. Əmin olun ki, o səfər biddətçidir və biz onun üçün geri çəkildik. Əgər Allahın Peyğəmbərin sallallahu əleyhi və səlləm xəlifəsi biddətçidirsə, bəs başqalar iddialarınıza sizi bağlayan argumentlərlə cavab verir. Əbu Züheyrin zəif dəlil olduğunu bilirsən, yenə də səni susturdu. Səhabələr və Mədinə cəmaatı onunla razılaşdılar. Səfər zamanı namazı tamamlamaq olarmı və onu əvvəllərinə Rəsul nə Əbu Bəkir nə də Ömər tamamlamışdı və Mədinənin ehtiyatlarını qorumaq və müsəlmanlar sığışdırmaq üçün və xüsusilə dəvələrini otarmaq üçün böyük bir torpaq edib və Quranı bir nüsxəsini saxlamaq üçün və qalanı yandırır insanlar bir Quran üzərində toplamaq bu Allahın dinində uydurmaq biddət deyilmi? Əgər bu İslam üçün yaxşı olasa, Peyğəmbər bunu ondan əvvəl edərdi. Doğru Əbu Vəhab, doğrudur. Möminlərin əmiri onlara dedi, siz dediniz ki, mən səfərdə namazı tamamladım, lakin nə Allahın Rəsulu, nə Əbu Bəkir, nə də Ömər məndən əvvəl onu tamamladılar. Mən səfərdə olarkən namazı tamamladım. Mədinədən Məkkəyə və Məkkə mənim ailəmin yaşadığı yerdir. Ona görə də mən öz ailəm arasında yaşayıram və səfər etmirəm. Elə deyil və Mədinədə qorxuların qorunması və müsəlmanların sığışdırılması haqqında xüsusilə dəvələrin otarmaq üçün geniş bir ərazinin yaradılması haqqında belə dedi. Məndən əvvəl ehtiyatlar, sədəqə və cihad dəvələri Peyğəmbər Əbu Bəkir və Ömər onlardan ehtiyat saxladım və sədəqə və cihad dəvələri çoxaldıqdan sonra mən ərazini genişləndirməli oldum və yoxsul müsəlmanlara qadağan etmədim. Mal qaralanır, bu qorxularda otarırlar. Mən o xəlifə təyin olunan müsəlmanlar arasında ən çox qoyun və dəvəyə sahib idi. O vaxt hər şey verdi, indi isə heç bir şeyə sahib deyil. Bəli, vallah, həcc üçün 2 dəvədən başqa hamısını verdi və bütün insanlar bir Qurana topladı, bir nüsxəsini saxladı və qalanı yandırdı. Çünki Quran Allahın kəlamıdır, Allahdandır, yalnız biridir. İnsanlar bir Quran üzərində birləşdirməkdən başqa bir iş görmədi və onlar bunda ixtilaf etməkdən çəkindi. Ona görə də Əbu Bəkirin Qurani Kərimi toplayanda başladı, işi davam etdi. Həkim İbn Əbi As Mədinəyə qaytardı və Peyğəmbər sallallahu əleyhi və səlləm onu taifə qovdu. Cavanlardan istifadə edib onları təyin etdi. Sanki İslam ümməti müdrik ağsaqqalları qaçır. Bu təcrübəsiz cavanlardan asılı olmaq Allah ondan mənə kifayətli. İbn Vəhab müsəlmanlar ona öz dinlərini etibar etdilər. O nə etimadı qovudu. Əgər biz Osman və onun Allahın dinində azğınlıq törətdiyinə qarşı susaq, Allah bizdən razı qalacaqmı? Yoxsa o Tanrı yalnız onlardan hesab çəkəcək və biz tək edəcək. Xeyr, İbn Züheyr Həzrət buyurdu, çünki bir qövm öz nəfislərində olanı dəyişməyəncə Allah ona bəxş etdiyi nemət əsla dəyişdirməz və şübhəsiz ki, Allah eşidəndir və biləndir. Bu doğru deyil İbn Vəhab, doğru. Bu doğru deyildi. Və Osman Əl-Həkəm İbn Əbini geri qaytarmışdı. Necə ki və Peyğəmbərin onu Mədinədən taifə qolması bu yalandır və doğru deyil.
hamımızın bildiyimiz kimi Məkkədəndir. Onu Mədinədən necə qovmaq olar? Peyğəmbərə onların yerinə cavan və yetkin kişilər təyin haqqında iddialar ilə bağlı burada yalandı. Mömin Osman valilər əsasən cavan və yaşlı köhnə bu insanlar izah etmədikləri və aydınlaşdırmaqları səbəblərə görə insanları günahlandırırlar. Onların mübahisələri özünə ev tikən hövmüçəyə bənzəyir. Lakin həqiqətən evlərin ən cızıl hövmüçəyə evidir. Amma bilirdi, məni çaşdır. Quranda Osman ibn Əffanla mübahisə edirlər. Sanki Peyğəmbərin səhabələrindən daha yaxşı bilirlər. Sallallahu əleyhi və səlləm. Onlar sadəcə bir yaydılar. Bu bulud tezliklə yox olacaq və əgər onlar ağzınlıq ilə çox uzaqlaşsalar, onlara qarşı hazır qılınc tapacaqlar. Oraya getməz, inşallah. Bizi izleyen bir adam var, İbn Tuayb. Adam, ne istəyirsən? Osman bin Əffan Misirdəki valisinə məktub göndərdi. Məhəmməd bin Bəkir və Əli Qaqafi və onların tərəfdarlarının öldürməsini əmr etdi. O bunu etdi. Allah and olsun ki, əgər biz Mədinəyə çıxsaq şübhəsiz ki, daha hörmətli olanlar alçaqlar qovadan qovacaqlar. Ey cəmaat! Bəsrə əhli İbn Əffan vədinə xilaf çıxdı və qardaşlarını öldürmək üçün Misir vəlisinin yanına adam göndərib. Tənbəllik üçün heç bir bəhanə yoxdur və kim qalır geridə, mən onu geyindim. Gəzintilərinizi yolun və Mədinə əzabına qədər dincəlməyin. Qisas, gedək. Misirlər məni tutdular və Mədinə xilaf çıxdığı üçün onu cəzalandırmaq üçün Mədinəyə gəl, Mədinəyə gecikməməliyik. Mərvan ibn Əl-Həkəm, xəlifənin əmisi oğluna xoş gəldin. Baxmayaraq ki, Bəsrəyə qayıtsan da, Mədinədə hələ də ziyarət etmədiyim bəzi dostlar var ki, fürsətdən istifadə edim və onlarla görüşün. Onda gedəcəm, bəli, bu bir vəzifədir, bəlkə Ələstər də sizin kimi etmək istəyirdi, o hələ Küfəyə qayıtmadı. Doğrudur, İbn Həkəm. Sahib, necəsən? Mən yaxşıyam. Səhv etmirəmsə, sən Hukaym İbn Cəfərin qeyd etdiyi bir yoldaşsan. Bəziləri nə doğrudur? Məndən nə istəyirdin, Mərvan? Əslində mən heç nə istəmirdim, sadəcə əmin deyildim. Sən olsaydı və mən təsdiqləmək istədim ki, təsdiq etdinizmi, nə görürsən? Tezliklə görüşək. Bu adamın nə işi var? O dəlidir, bizi görəndə dayandı. Allah bilir, oğlanı gətirin.
Ondan ne istəyirlər? Oğlanı rahat bıraxaq. Sen kimsən? Mən onu bırak. Başını kəsməmişdən əvvəl kim olduğunu de. Mən Rəsul Əmir Mömin Osmanın elçisiyəm. Möminlərin sərkədəsinin elçisiyəm. Kibərli Abdullah ibn Əbi Sərxaya. Mesaj haradadır? Salamun əleykum salam. Peyğəmbərin qızının oğlu, xoş gəlmişsiniz. Yemək üçün bizə dəvətini qəbul etmək şərti ilə dəvətinizi Peyğəmbər qızının oğlunun belə bir dəvətini rədd edə bilərik kimi məni ilk dəvət etdiyin üçün məndən daha səxavətlisən. Dəvətimi qəbul edərdin. Bəli, sevgi və lütflə indi lütflə yeyə bilərəm. Niyə Peyğəmbərin xəlifəsi niyə o verdiyi sözə əməl etməyi planlaşdırmadı ki? Niyə qubernatorun yanına göndərsin ki, məni öldürsün və bu vəzifəyə qoyur? Mən sənə demədim ki, şeylər onun dininə uyğundur. Yox, Məhəmmədin dininə ya Əbu Bəkir ya Ömərə görə. Bu Əbu Bəkirin Osmanın mükafatıdır. O qubernatoruna oğlunu öldürmək əmr etdi. Bu mürtəddir. Onu qısaltdı. İbn Səba. Əbu Bəkirin oğluna çatmaq istədiyin həddi çatmadı ki, Allaha and olsun ki, Əbu Bəkir belə bir şey qəbul edərmi? Sus oday, sus. Osman ibn Əffan Əbu Bəkir və Ömərin yolu ilə getmirsə varislikdən əl çəksin və bunun kimin layiq olduğunu öhdəsinə buraxsın. Sizcə İbn Hərb? Biz qoyun deyilik. Osman öz valisinə bizi öldürmək əmrini göndərir və biz yerində dayanırıq. Allahdan olmasaydı sabah və ya o bir gün bədənimiz Nil çayına atılardı. Biz yenə aldanmayacağıq. Mədinəyə qayıdıb qisas alaq ki, başqa yol yoxdur. Peyğəmbərin səhabəsinin oxoy bu kafirin başını kəsim. Rəsul Osmanın ona kafir damğası vurmanıza icazə verən Peyğəmbər ona Allahın salavatı və salamı olsun. Heç bir elçi öldürmədi. Siz də onu öldürmək istəyirsiniz və onun müsəlman olduğunu bilirsən. Qoy getsin Mədinəyə, gedək bir daha İbn Əffanla aldanmayaq. Onda nə edəcək? Qoy getsin Mədinəyə, qaydaq. Allah'a şükür, burada bitti. Onlar heç kimdən razı deyirlər və girdikləri evə hörmət etmirlər. Düzdür, yaxşı, Talha, görsəm də onları dayandırmalıydıq ki, uzağa getməsinlər. Əgər möminlərin sərkədəsi icazə versəydi, sən onları necə dayandıracağımızı görərdin. Amma hər şeyin bir pisliyi, hər neymətində bu dinin pisliyi və bu neymətin şikəstliyi vardır. Lənətlənmiş və rüsvayçı insanlardır ki, sizə nə istədiyinizi göstərirlər, amma onlar sizə nifrət edəcəyinizi gizlədirlər. Münaqiflərə dəvə quşu ki, Möminlərin sərkədəsi onları təsvir edərkən doğru idi. Allah möminləri onların şərindən qorudu və heç bir üzüm yoxdur. Hər hansı bir tənqide şükürlər olsun və Əli ibn Təlibin səyi. Doğrudur. Allaha and olsun ki, Allah onu İslam və müsəlmanlar adından yaxşı mükafatlandırsın. O müsəlmanlara deyilənləri yerinə yetirdi.
ve onları Allah'ın koyusunu tabi etti ve o dedi: Ey iman getirenler! Allah'a itaat edin, Peygamber'e ve özünüzden olan ihtiyar sahiplerine itaat edin. Eğer bir şeyde ihtilaf etseniz Allah'a iman getiresiniz. Onu Allah'a ve onun elçisine həvalə edin və ahiret günü bu ən xeyirli və son qərar üçün ən münasib. Əleykum və əleykum salam rəhmətullah bərəkətuh. Sadiq Osman İbn Əffanın sərkədəsi necədir? Mən oradan yenicə gəldim və o Misir vəlisi İbn Sərxin Mədinəyə gəlməsinə Məhəmməd İbn Husifənin hakimiyyəti ondan alınmasından sonra icazə verdi. Allah məni bağışlasın. Nə Mərvan İbn Həkəmi, nə onun atasını, nə də onların Qüreyş qövmünü sevmirəm. Sanki Qüreyş əhlinə itaət etmək vacib buyurmuş kimi deyilsən və onlar indi hər yerdə hökmranlıq edirlər. Heç Vaxt onu tərk etməyəcəklər. Bununla bağlı bir etməyəcəyik. bu şəkildə davam etmək qəbul etməməliyik. İslam ümmətində yaxşı adamlar tükəndimi ki, yalnız Qüreyş tək başına hökm edir. Biz hər şey düzəldəcəyik və işlər belə qalmayacaq və sabah gələcək. Əl-Mədinə Əl-Münəvvərə düşərgəsinin kənarında. Misir xalqı gecikir, qorxuram ki, səhabələr Mədinəyə qayıtdığımızı öyrənib bizi hədəfimizdən çəkindirəcəklər. Gələcəklər, amma deyin nə etmək qərarına gəldiniz. Niyyətimiz günəş kimi aydındır İbn Cəbələ. Allahın düşmənlərinə cəza və İbn Əffan vəzifəsindən istifa verməlidir və xahişimizə cavab verməsə və istifa versə güc tətbiq edəcək. Ümid edək ki, Misir xalqı gec qalmasın, sonra kim bilir zaman uçub hər yerdən imdadına gələrlər. Gəliblər Falla Əl-Qafi İb'əki ordusunu görməyəncə dincəlməyəcəm. Mədinənin künclərində kimin olduğunu gördüyümüzü tanıdıq və eşitdik və möminlərin sərkədəsinin onlar gedəndən sonra onları Mədinəyə qaytaran nədir? Allah onları geri qaytarmasın. Biz sizin kimi tanımırıq İbn As. Biz onları Mədinənin ətrafında tapdıq və biz dayanacağıq, onlarla vuruşmayacaqmı? Gedin kiminlə vuruşun İbn As. Onlar bizim düşmənimizdir. Möminlərin sərkədəsi bizə əmr etdi ki, onlar nə istədiklərini başa düşək, sonra qərar verəcək və ondan xəbərsiz onlarla görüşməməyi sizə tövsiyə edəcək. Hamısı budur. O da Əli ibn Əbi Təlib, Zübeyir, Təlhəni, Səb ibn Əbi, Vəqasi ibn Abbası və İbn Cəfər Abdullah bin Ömər və Səyd bin Zeyd bin Nəvfəli. Zahirən ciddi bir məsələyə qərar verən xəlifəmizə göndərdi. Onlar gələnə qədər gözləyək. Selamun aleykə rəhmətullah bərəkətuh. Səni burada görürük. Aldadığını eşitdik və İbn Əffan onun valisinə xəbər göndərdi Misirdə səni öldürmək üçün. Bunu havadan bildin. Biz hələ Osmanın elçisindən Misirə gəlməmişik. Onu öldürməyimə mani oldun. O qaçıb onlara dedi və yəqin ki Osman indi təzə plana hazırdır. Heç cür. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, möminə bir dəlikdən 2 dəfə sancılamalıdır. Gəlin indi Mədinəyə girək və onun etdiklərini etiraf etməyə məcbur edək. Mədinəyə hücum, sən dəlisən. Peyğəmbər şəhərin müqəddəsliyini pozmaq istəyirsən. Bizdən nə gözləyirsən? İbn Əbu Bəkir az qala İbn Əffan xəyanətinin qurbanı olduq.
Aramızda Allah'ın müqəddəs kitabı və Peyğəmbərin sünnəsi biz onun etdiyinə görə məhkəmə verəcəyik və Allahın aramızda nə hökm edəcəyini görəcəyik. Ancaq bu məsələnin İslamda əvvəlki üsula həllini gözləmək lazımdır. O zaman mübarək əcdadların pis davranışçıları olduğumuz üçün bədbəxtlik olsun. Bu ədalətdir. Biz haqqımızı istəyik və heç kimə zülm etməsin. Əli ibn Əbi Talibi gözləyəcəyik və onun iştirak olmadan heç bir çıxış olmayacaq. Möminlərin sərkədəsi ilk dəfə onların xahişini qəbul etməməlidir. Görün hava gəldi, biz getməliyik, onlarla vuruşmalıyıq. İbn Əlavam haqlıdır, qılıncla döyüşəcək. Əbu Həsəni gözləyəcək və xəlifənin fikrini eşidəcək, sonra danışacaq. Mən bilirdim ki, qayıdacaqlar. Böyük bir pislik onları geri qaytardı. Hamısı razılaşdıqları kimi geri qayıtdılar. Əmir Əli Möminin fikrini görmürəm. Bütün istədiklərini təsdiqlədikdən sonra niyə geri qaytardıqlarını bilmədiyi halda onlarla necə vuruşa bilər? Sən haqsan İbn Avvam. Necə onların yanına çıxıb ona xəyanət etmək şansı verə bilər ki? Bütün xahişlərini qəbul etdi. Daha nə istəyirlər ondan? Onların nə istədiklərini yalnız Allah bilir. Mən ancaq onların bir müsibət gizlədiklərini düşünürəm. Allah müsəlmanları ondan qorusun. Ona görə də atam onun yerinə onların yanına getmək təkid etdi və möminlərin sərkədəsi bunun əməlinə bərəkət versə, Əbu Həsən yerinə onların yanına çıxsa, möminlərin komandiri. Mədinənin kənarında Əl-Bağat düşərgəsi. Əbu Mülkünün bizə tabi olacağını bilirdi. Sənin tərəfində olmamağa yalvar mənimlə gəl. Kişilərlə görüş. Gördüklərini görmürəm. İbn Əbu Bəkir yanına getməkdənsə onun bizə gəlməsini gözləyərək əgər o valisinə səni öldürmək əmr etmişsə, sənə pislik edib, mən bunu mümkün görürəm, hörmətsizlə görə səni zindana atacağını və sonra İnsanlar ona inanacaq, sənə yox, o bunu etməyə cəsarət etməyəcək. Əşdər ki, biz şəhəri mühasirəyə almışıq və səni ki yox, götürüb hədələsək xalqını sizinlə, o zaman nə edəcəksiniz? Əşdər düz deyir, biz adil. Əssəlamu əleykum Əli bin Əbi Talib. Əbu Həsən gəldi, onunla kim var? O təkdir, kaş. Atam bizə onunla çıxmağı qadağan etməsə, Əli ibn Talib üçün onlardan qorxursan? Xeyr, amma biz onların niyyətlərini bilmirik. Atam bizə əmr etdi ki, onunla yoldaşlıq etməyək, onlar da onu sevir. Yalnız özlərini sevənlər şeytan olan səhvlərinə görə zinətləndirdi və Allah Rəsulun xəlifəsində cəsarətləndirdilər. Bu xəlifənin möhrü ilə tapdığımız mesajdır. Onu sənə oxuyacağam Əbu Həsən və gör necə vədinə xilaf çıxdı. Mərhəmətli və rəhimli Allahın adı ilə xəlifə Osman ibn Əffan Valli ibn Sərhə Əssalamu əleykum və rəhmətullahu və bərəkətul. Sonrası əgər mənim bu məktubumu alsanız, Məhəmməd bin Bəkir Əl-Qafiqi ibn ilə birlikdə öldürənə qədər gözünüzü qırpınmayın. Harb və itaətsizlik başlardan onlarla birlikdə olanlara rəhim etməyin və salam. Biz elçini önə çəkdik və Osman ona göndərdiyini etiraf etdi. Məktubun üzərinə möhür vurun və özünüz baxın.
Bu icazə edilmir. Bu gecə vaxtı təşkil edilən bir məsələdir. Mesaj dediyiniz kimi Misir xalqına göndərilib, bəs Küfə və Bəsrə cəmaatı niyə qayıtdı? Onlar da mesaj aldılar, lakin mən Əmrəli Möminin yanına qayıdacağam ki, sən demə, biz hökmə tələsirik. Özünə bir bəhanə ayadacaq, dilinə bax, bir kimdən danışıbsan? Serial Azərbaycan televiziyasında səsləndirilmişdi. Ayın yanvarın 12-sində 2025-ci ildə Astrix kanalında dublyaj olunmuşdu. Rejissor köməkçisi müğənni Abdullah Əbu Əl-Xeyir, işıqlandırma və fotoqrafiya direktoru Abdullah Əl-Hamir, Məram 1-ci Salih Əl-Multi-montaj və Frankız Abdulman Fazı isə köməkçi müəllim Mariye Meli, vəkil operator Maman Əli, Rahidə maliyyə direktoru Ha və İnkişaf Səmiyə Osmar, Qazma Qatıra, musiqi Xəlil Qarxan, istehsalçı Suriya. Serialı tərcümə etdi Süleyman Fərzəliyev, səsləri quraşdırdı Elxan İslamov, montaj etdi Tariyel Mehdiyev, kompüterin sahibi Adəm Allahyarov, serialı sifariş etdi İslam Dini. Serialı səsləndirdilər İlyas Məmmədov, Səid Vəliyev, Əli Məhəmmədov, Vüsal Mehdiyev, Rövşən Allahşükürov, Əbəlfəz Həsənov, Nadir Şəmilov, Məhəmməd İsağov, Anar İbrahimov, Cəfər Əliyev, Şirin Məhəmməd Rızayev, Süleyman Axundov, Rafiq Məhərrəmov, Ömər İsmailov, Zakir İsmailov, Pərviz Parov, Əhməd Əliyev, Allahverdi Muradov, Muxtar Arayev və İlham İskəndərov. Serial Azərbaycan dublyaj studiyasında 2025-ci ildən səsləndirilmişdi. Yanvarın 12-sindən Astrix kanalında. بيت النبوة كم يزداد